Siz gender bərabərliyin tərəfdarisiniz, yoxsa yox? Məsələn, sizin xanımınız, həyat yoldaşınız işdəsə, o da işdir, yəni siz də işləyirsiniz, o da yorulur, evə gəlir. Məsələn, siz yemək bişirməyə, qab yumaya normal baxırsınız? Deməli, gender bərabərliyi deyəndə, yəni indiki zamanda, yəni 2022-ci ildə, müasir dövrdə artıq qadının işləməməyi bir problemdir. Çünki keçmişə qayıtsaq, məsəl üçün Sovetin dövrünə, o vaxt çoxuşaqlı ailələr var idi. İstər-istəməz qadının başına qatan faktorlar var idi. İndiki zamanədə reallıqdan danışsaq, hal-hazırda 2 dənə uşaqdan daha çox ailə artıq bir növ bir çətin ailə sayılır maddiyyat cəhətdən. Ona görə məsəl üçün mən işdən gələndə saat 6-da, 7-də, bəzən iş qurtarır 8-də, 9-da, istər-istəməz evə yorğun gəlirəm və artıq mənim həyat yoldaşım danışarkən mənlə bir aksiyon, əyləncə axtaranda istər-istəməz mən yorğun olacağam. Ona görə bu yorğunluq balansını qorumaq üçün qadının işləməyi çox məsləhətlidir indiki zamanda. Bunun mən hətta tərəfdarıyam. İşi olmasa belə uyğun bir yerdə ona iş tapmağa səydə göstərərəm, bir support verərəm, dəstək göstərərəm. Qaldı ki, ev işinin bölgüsü, mənim bir dənə indikilər demişkən red flagım var, qab yumaq. Həqiqətən çox xoşuma gəlmir. O istisnasında indi digər məsəl üçün yemək bişirmək indi 3 yuxarı 5 aşağı bacarığımız var. Məsəl üçün ev yığışdırmaq, evin tək uşağı olmuşam, o da bacarığım var. Yəni bir ev vəzifələrini, ev rutininin bölgüsünü yəni aparmaq mümkündür. Mənə görə. Yaxşı. Məsələn, xanım yemək bişirə bilmirsə, siz necə baxardınız ona? Yəni deyir, mən yemək bişirə bilmirəm, həmişə dastavka ilə, yəni dastavka zakaz ilə, sifariş ilə belə yəni yaşayaq. Həmişə dastavka qəşəng məsələdir, qəşəng mövzudur. Yəni bilmir, bu həyatda öyrənə bilinməyəcək heç nə yoxdur. Bilmir, YouTube-da bir yerdə baxıb öyrənərik.